Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Erməni terrorçu Şuşada Azərbaycan və Rusiya hərbiçilərinə qumbar atıb. Hadisə bugün səhər saat 7 radələrində baş verib. Belə ki, erməni terrorçu Şuşa şəhəri yaxınlığında Azərbaycan və Rusiya hərbiçilərinə minik avtomobilindən qumbar atıb. Hadisə nəticəsində bir azərbaycanlı hərbiçi yaralanıb, onun həyatına təhlükə olmadığı bildirilir. Erməni terrorçu Rusiya sülh məramları tərəfindən həbs edilib. Şuşada terror törədən erməni terrorçu Nurayır Mirzayanın həbsi ümumi erməni Sasnat Ser partiyasından radikal nümayəndələrini hiddətləndirib. Onlar bildiriblər ki, əgər saxlanılan terrorçu Rusiya tərəfindən Azərbaycana təhvil verilərsə, Rusiyaya qarşı hücumlar təşkil ediləcək. Telegram kanallarında verilən məlumata görə partiyanın sədri Vahang Avagyan deyib ki, Rusiya terrorçu Mirzayanı Azərbaycana versə, növbəti qumbaralar Rusiya qoşunları və səfirliklərinə tərəf atılacaq. Bu arada Paşinyanın can güdəninin evinə də qumbara atılıb. Hadisə nəticəsində evin pəncərələri sınıb. Bugün Şuşada mətbuat konferansında çıxış edən hərbi ekspert Igor Karachenko bildirib ki, terror hücumunu təşkil edən və iştirakçılar məsuliyyətə cəlb olunub Bakıya gətirilməlidir. O bildirib ki, Azərbaycanlı hərbiçilərin və Rusiya sülh məramlarının həyatını təhlükəyə atan bu terror hücumuna dair Paşinyan rəsmi açıqlama verməlidir. Ekspert vurğulayıb ki, bu kimi hücumların əsas məqsədi sülh məramlılarla Azərbaycanlı hərbiçilər arasında qarşı durma yaratmaqdır. Hərbi ekspert deyib ki, erməni terrorçu Şuşaya Laçın dəhlizi vasitəsilə gəlib və burada pasport yoxlanışı aparmaq məsələsi yoluna qoyulmalıdır. Ermənistan vətəndaşlarının gediş-gəlişi Azərbaycan tərəfinə bildirilməlidir. Daha sonra o əlavə edib ki, Ermənistana siyasi və iqtisadi vasitələrlə təzyiq göstərmək lazımdır ki, üç tərəfli bəyanatların müddialarını yerinə yetirsin. Bu il 46 minə yaxın şəxsə əlillik təyin olunub. Bu barədə məlumatı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyindəki Dövlət Tibbi Sosial Ekspertiza və Reabilitasiya Agentliyi verib. Agentliyin verdiyi məlumata görə yanvar-oktyabr ayları ərzində 45677 şəxsə əlillik təyin edilib və onlardan 14245-i ilkin, 31432-si isə təkrar əlillik təyinatıdır. Əlilliyin təyinatına sonra proaktiv qaydada elektron sistem üzərindən onlara əlilliyə görə sosial ödənişlər təyin edilib. Agentliyin verdiyi məlumata görə əlillik təyin olunanların sayı ötən ilin eyni dövrü ilə müqayisədə 2 dəfə çoxdur. Bu ilin 10 ayında eyni zamanda əlilliyi olan 7615 şəxsə 38670 reabilitasiya vasitəsi verilib. 6429 şəxsə isə reabilitasiya xidmətləri göstərilib. Gələn il deputatların nə qədər maaş alacağı məlum olub. Milli Məclisin 2022-ci il üçün xərclər simetası haqqı qanun layihəsinə əsasən bu istiqamətdə 5.382.624 manat ayrılıb və bu il üçün nəzərdə tutulan göstərici ilə eyni məbləğdə olub. Beləliklə, Milli Məclisin sədri 2475 manat miqdarında aylıq vəzifə maaşı alacaq. Milli Məclisin sədrinin birinci müavini isə 2227,5 manat, sədrin müavini 2103,75 manat, Milli Məclisin komitə və komissiya sədri 1980 manat, Milli Məclisin komissiya sədrinin müavini isə 1856,25 manat, Milli Məclisin deputatı isə
1732,5 manat aylıq vəzifə maaşı alacaq. Bu arada Milli Məclisin sədri, onun birinci müavini və müavinləri, Milli Məclisin komissiya sədrləri və onların müavinləri, Milli Məclisin deputatları deputatlıq səlahiyyətlərinin yerinə yetirilməsi ilə əlaqədar xərclərin ödənilməsi üçün vəzifə maaşlarının 50% məbləğində vergidən azad olunan aylıq pul təminatı alırlar. Bu təminata əsasən Milli Məclisin sədri ay ərzində 2475 manat vəzifə maaşı, 2475 manat vəzifə maaşı əlavə və 1237,5 manat səlahiyyətlərinin yerinə yetirilməsi ilə əlaqədar xərclərin ödənilməsi üçün aylıq pul təminatı alır. Bununla da Milli Məclisin sədrinin aylıq gəliri 6187,5 manat olur. O ki, qaldı millət vəkillərinin aylıq maaş və əlavə digər pul təminatının toplusuna bu edir 4331 manat. Hesablama Palatası ASTV-də yoxlamalar apardı. Hesablama Palatasının sədri Vüqar Gülməmmədovun verdiyi məlumata görə, cari ildə Azərbaycan Dövlət Televiziya və Radio Verilişləri Qapalı Səhmdar Cəmiyyətində maliyyə hesabatlarının auditini aparıblar. Audit nəticəsində bəzi maliyyə pozuntuları aşkar edilib. Gülməmmədovun verdiyi məlumata görə bununla bağlı məsələ Hesablama Palatası kollegiyasında müzakirə edilib və müvafiq kollegiya qərarı qəbul edilib. Qərarda ASTV-nin rəhbərliyi bəzi tədbirlərin həyata keçirilməsi tövsiyə olunub. Bunlar əsasən televiziyanın inkişafı ilə bağlı institusional məsələlərin həllidir. Maliyyə hesabatlarında bəzi gəlir və xərclərin təhrif olunması nəzərə alınaraq o hesabatlara yenidən baxılması tövsiyə edilib. Televiziya işçilərinin əmək haqqı və qonorar sistemi ilə bağlı yol verilmiş bəzi pozuntuların dövlət büdcəsinə bərpası, ümumiyyətlə əmək haqqı və qonorar sisteminin tənzimləyən yeni sənədin hazırlanması tövsiyə edilib. Sədr deyib ki, artıq verilmiş qərarlar və tövsiyələrlə bağlı televiziya rəhbərliyi tədbirlər görməyə başlayıb. Və sonda havaqda məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə noyabrın 14-də Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən bulutlu olacaq, arabir tutulacaq. Mülayim şimal küləyi əsəcək. Havanın temperaturu gecə 6-8, gündüz 12-14 dərəcə isti. Bakıda gecə 6-8, gündüz 12-14 dərəcə isti olacaq. Atmosfer təzyiqi 773 mm civə sütunu təşkil edəcək. Nisbi rütubət isə 70-80% olacaq. Azərbaycanın rayonlarında da hava əsasən yağmursuz olacaq, lakin gündüz bəzi yerlərdə yağış yağma ehtimalı var. Gecə və səhər saatlarında duman olacaq, şərq küləyi əsəcək. Havanın temperaturu gecə 2-6, gündüz 10-15 dərəcə isti, dağlarda gecə 0-5 dərəcə şaxta, gündüz 3-8 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.